Paxıllıqdan xilas olmağın çarəsi nədir? Buna kim cavab verə bilər? Mənim balaca Yusifim bu barədə nə deyə bilər? Ata, bəs paxıl bilmir ki, nə vaxtsa bu dünya sona çatacaq? Afərin oğlum, afərin. Sualın cavabı sənin dediyin kimidir. Paxıl gərək bilsin ki, bu dünya heç kimə vəfa eləməyib. Paxıl nə bu dünyada xeyir görər, nə də axirətdə. Paxıl öz paxıllığı ucbatından heç nəyə və heç bir şeyə nail ola bilməz. Nə paxıl, nə də onun paxıllıq etdiyi şəxs bu dünyada qalası deyil. Əgər paxıl bunu bilsə, dar düşüncəsinə görə o öz dünyasını cəhənnəmə çevirməz.